Aselsan beynəlxalq müştərinin son istifadəsi üçün hava hücumundan müdafiə sistemlərinin ixracı ilə bağlı 20 milyon 265 min 600 dollar dəyərində xarici satış müqaviləsi imzalayıb. Şirkətin yeni əmək müqaviləsi ilə bağlı açıqlaması Türkiyə İctimaiyyəti Məlumatlandırma Platformasında dərc edilib. Aselsan beynəlxalq müştərinin son istifadəsi üçün hava hücumundan müdafiə sistemlərinin ixracı ilə bağlı 20 milyon 265 min 600 Amerika Birləşmiş Ştatları dollar dəyərində xarici satış müqaviləsi imzalayıb deyə açıqlamada vurğulanır. Aselsanın 2024-cü ilin ilk 3 aylıq dövriyyəsi ötən ilin eyni dövrü ilə müqayisədə 5% artaraq 15,1 milyard liraya çatarkən balans sifarişləri 11,1 milyard Amerika Birləşmiş Dolları təşkil edib.